Erməni jurnalisti Tevos Arçakyan armenianreport.com saytında Arçaxdakı rus sülhməramlısı dost deyil, işğalçı da adlı məqalə ilə çıxış edib. Müəllif yazır ki, Rusiya üçün önəmli ərazidə Qaraqabax erməniləri gərəksiz əhalidir. Start. Bizim üçün Azərbaycanın və ya Rusiyanın işğalında olmağın nə fərqi var ki? Startın sonu. Qaraqabax ermənilərinin Rusiya sülhməramlarına sevinclə qucaq açdığını vurğulayan müəllif qeyd edir. Start Bizə cəmi 6 ay lazım oldu ki, həqiqəti başa düşək. Ruslar Qara Qax xalqını xilas etmək üçün yox, Moskvanın bölgədəki rolunu gücləndirmək üçün gəliblər. Statın sonu. Erməni jurnalist Gondarma Dağlıq Qarabağın rus dilinə dövlət dili statusu verilməsini də yanlış sayır. Bildirir ki, tezliklə rus dili burada erməni dilini gərəksiz edəcək. Dağlıq Qarabağ Respublikasında artıq hər kəs başa düşür ki, Aray Karutyanyan və Vitali Balasalyan daha söz sahibi deyil. Onların səlahiyyətləri onların kabinetindən kənarda keçmir. Bütün məsələlərdə, hətta sosial məsələlərdə belə onlar sülhməramların rəhbərliyinin razılığı ilə hərəkət etməlidirlər. Görünür ki, ruslar belə hesab edir ki, Qarabağ xalqının bu qədər alçaldılması hələ də yetərli səviyyədə deyil, deyə o bildirib. Erməni jurnalist əlavə edir ki, Azərbaycan vətəndaşları dağlıq Qarabağda hərəkət etmək üçün Rusiya sülhməramlarından istifadə edirlər. Ruslar Qara Qabağ Ermənilərinə Azərbaycanlılar yoldan keçərkən evdən çölə çıxmamalarını bildirir. Qırmızı Bazar deyilən ərazidən keçən yolla bağlı bu kimi hadisələrin bir gündə bir neçə dəfə olmasını qeyd edən müəllif hesab edir ki, Rusiyalı sülh məramlılar ancaq Azərbaycanlıların haqqını qoruyur. Ermənilərə isə məhəl qoymurlar. Rusiyalı sülh məramlılar erməni maşınlarını saxlayır. Rusiyalı sülhvaranlar erməni maşınlarını saxlayıb Azərbaycan kolonlarına yol verirlər. Bəzən ermənilər 20 dəqiqəyə qədər maşında gözləməli olurlar. Məqalənin sonunda verilir ki, Rusiyalılar təkcə Dağlıq Qarabağda özlərini belə aparmır. Gömrüdəki Rusiya hərbi bazası da Ermənistanı qorumaq məqsədi daşımır. Biz strateji müttəfiqimizin qoruması altında deyilik. Deyə məqalənin sonunda bildirilir.